Esselamu Aleyküm və Rəhmətullah dəyərli izləyicilərimiz. Deməli Balakən şəhərinin ən gözəl, ən seçilən kəndlərinin biri olan Bədəqar kəndində çox gözəl yerdə 50 sot torpaq satışa çıxarmışıq. Hətta bu torpağın içərisində sizin üçün qəşəng bir dənə hədiyyəm də var, bonus var, partlayış var. Deməli 50 sot torpağımız harda yerləşir? Bədəqar kəndində düz ana yoldan aralıda zat deyil, ha, qorxmayın. Düz ana yolun dibində, düz yolun kənarındadır və ən əsası qarşısından marşrutda keçir və ən əsası övladlarınızın təhsil ala bilməsi üçün qəşəng Allah dövlətimizdən razı olsun ki, bu kənddə super qəşəng böyük bir dənə yeni məktəb tikibdir. Uşaqlarınızı piyada göndərə biləcəksiniz və yaxınlığında mağazalar var. Dediyimiz kimi marşrut xəttləri mövcuddur. Deməli, 50 sot torpağın içərisində qəşəng, yaşayışa tam olaraq yararlı, köhnə dizaynə tikilmiş bir dənə normal hündür evimiz var. Ev 3 otaqdan ibarətdir və torpaq aldığınız zaman bilirsiniz ki, ev tikəndə ən çətin şey nədir? Kommunallar. Amma əksinə buranın qaz sayğacı, işıq sayğacı və ən əsası içməli suyu daimidir. Bunda qətiyyən problem olmayacaq və ən əsas dediyimiz kimi ev tam olaraq yaşayışa uyğundur. Qətiyyən içəri yağış yağmır və evin həyətində girişində sol tərəfində, yəni videonun üzərinə qoyacağam, sol tərəfində hal-hazırda istifadəyə yararlı maldamı var. Toyuq, at, fil, dəvə nə istəsəniz baxa bilərsiniz və 50 sot torpağın 10 sotu tam olaraq həyətyanı tikini təyinatlıdır və digər 40 sotu da nədir? Pay torpağıdır. İçərisində növbənöv meyvə ağacları mövcuddur və ən əsası Balakənlilərin atributu olan nədir? Düz dedim, atribut nə idi? Karoçi ondan olan fındıq ağacı, 30 dənə fındıq ağacı mövcuddur. Yığıb, nə bilim, hansısa bayramlarda zətdə istifadə edə bilərsiniz Allahın izni ilə, qoğal moğal bişirə bilərsiniz. Hə. Deməli, buranın qiyməti Allahın izni ilə cəmi 45 min manata təklif olunur. Cəmi 45 min manata təklif olunur. Təbii ki, qiymətdə reallıq olsa, qardaşınız Allahın izni ilə oturub bir dənə çay içə-içə elə burdaca qiymətdə yüngülvari endirim eləyəcək. Bir daha məlumatları qeyd eləmək istəyirəm. Balakən şəhərində Bədəqar kəndində tam yolun kənarında 50 sot torpaq içərisində belə bir pay evlə bir yerdə 45 min manata təklif olunur. Torpaq qiymətinə ən əsası 2-3 min pulunuz çıxmayacaq kommunalları mövcuddur, qəşəng həyəti mövcuddur, bağı bağçası mövcuddur. Əlavə məlumat əldə etmək istəyənlər səhifədə nömrəmiz qeyd olunub, yaza və ya zəng eləyə bilərsiniz. Əssalamu aleykum və rəhmətullah.